Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız hüquqşünas Ələsgər Məmmətlidir. Ələsgər bəy, xoş gəlmişsiniz studiyamıza. Xoş gəlmişsiniz. Ələsgər bəylə biz Qərb, Türkiyə və eyni zamanda münasibətlərinə və eyni zamanda bu münasibətlərdə Azərbaycanın yeri barəsində danışacağıq. Ələsgər bəy, məsələ ondan başladı ki, bu həftə Almaniya Bundestagı Türkiyədəki soyqırım məsələsini, genosidi, qondarma genosid məsələsini tanıdı. Və bundan sonra münasibətlərdə bir sərinləşmə başladı və hələ də bu sərinləşmə qarşılıqlı ittihamlarla davam edir. Rəcəb Tayyip Erdoğan Bundestag üzvlərini aşağılayıcı tonda ifadələr işlədir. Eyni zamanda bunu Almaniya prezidenti də bəzi belə deyək, qarşılıqlı cavablar verir. Diqqət mərkəzində olan bu oldu ki, bu həftə ərzində bütün bu proseslərin baş verdiyi bir vaxtda Azərbaycan prezidenti də Almaniyaya səfər etdi. Necə qiymətləndirirsiniz bu səfəri, ümumiyyətlə bu baş verənləri? Buyurun. Hər şeydən öncə, təbii ki, Almaniya kimi bir dövlətin, xüsusilə əgər biraz keçən əsrin öncə önlərinə dönsək, yəni bundan 100 il öncə, Birinci Dünya Müharibəsi zamanı Osmanlının müttəfiqi olan Almaniyanın, əlbəttə ki, belə bir qərar qəbul etməsi və ya belə bir məsələ ümumiyyətlə müzakirəyə çıxarması, indi o qərarın hüquqi əhəmiyyəti və ya məsələləri ayrıca biz qiymətləndirərik. Amma iki dövlət arasındakı münasibətlərdəki bu soymanı əsas səbəblərindən biri məhz bunun Almaniya olmasıdır. Çünki Fransa daha məsələn öncə qəbul etmişdi, amma Fransa o dövrdə Türkiyənin ya da Osmanlının qarşısında olan bir dövlət idi. Ümumiyyətlə, erməni dırnaqarası bu soyqırım məsələsi, qondarma soyqırım məsələsi əslində diqqət eləsək, o prosesdən təxminən 50-60 il keçəndən sonra gündəmə gəlməyə başlayıb. İlk dəfə səfərimiz 68-ci ildə, yəni 150 ildən çox vaxt keçəndən sonra. Və bu tamamən siyasi qayğılardan doğan bir məsələdir. Yəni, Türkiyə nə zaman ki, 2-ci Dünya Müharibəsi ərəfəsində və sonra hələ zəif bir dövlət idi, hələ ancaq milli dövlət çərçivəsində regional bir güc halına gəlmək kimi bir ideyası və ümumiyyətlə hərəkəti yox idi. Ölkədə ümumiyyətlə demokratik proseslər çox zəif inkişaf edirdi. O zaman əlbəttə Türkiyə heç kim üçün bir təhdid vasitəsi, ünsürü kimi görünmürdü və buna görə də Türkiyəyə qarşı deyək ki, hansısa bu tip keçmişdə baş verən hadisəni günahlandırıcı amil də yox idi ortada. Amma nə zaman ki, Türkiyə yavaş-yavaş, xüsusən 50-ci ildən sonra demokratik proseslərin inkişafı başladı və 70-ci illərdə və 80-ci illərdə sürətlə inkişaf edən bir iqtisadi baxımdan, xüsusən Turgut Özal dönəmində inkişaf edən bir Türkiyə, ardıcıl olaraq sistemli şəkildə yeni bu tip iddiaları gündəmə gətirdi fərqli dövlətlərdə. Bu da boşuna deyildi. Həm Sovetlər Birliyinin çöküşündən sonra burada türk dilli millətlərin və dövlətlərin ortaya çıxışı və bunun Türkiyə ilə olan inteqrasiya prosesi daha çox qorxutmağa başladı anlaşılan qərb dünyasını da və ümumiyyətlə qeyri Türkiyəyə qarşı olan dünya dövlətlərini də və buna görə bu məsələ xüsusilə 90-cı illərdən sonra baxsaq parlamentlərin bu qətnamələr ardıcılığına, xronikasına çox aydın şəkildə görə bilərik ki, bu 90-cı illərdən sonra daha artan bir tendensiyada davam edib. Baxmayaraq ki, tarixdən uzaqlaşdıqca tarixi hadisələr ancaq tarixçilərin qiymətləndirəcəyi bir hadisədir. Necə ki, 15-ci il hadisələri bir mənalı olaraq, mən düşünürəm ki, tarixçilərin ancaq qiymət verə biləcəyidir və Türkiyə bundan bağlı da çox ciddi addımlar attı. Türkiyə öz arxivlərini dünyanın bütün araşdırmacı tarixçilərini açıq elan etdi və hətta çağırış etdi ki, əgər bu məsələdə bizim arxivlərin və ya bizim sənədlərin yetərsizliyini düşünürsünüzsə, buyurun siz də Ermənistan və digər bununla bağlı iddia irəli sürən Labilə, Fransası, Rusiyası və digərləri, buyurun siz də arxivlərinizi açın Amerikası. Və çox maraqlıdır ki, bu məsələdə hələ də bu çağırış cavab almayıb. Yəni, daha çox güncəl siyasi qayğılardan doğan və heç bir hüquqi əhəmiyyət olmayan və bağlayıcılığı olmayan siyasi bəyannamələrin və ya belə qətnamələrin qəbul olunmasıdır ki, bu da özlüyündə sadəcə mövcud dövlətlə olan, Türkiyə ilə olan münasibətləri və ümumiyyətlə, belə deyərdim, güncəl qayğıların gündəmə gətirilməsi üçün bir riçak kimi istifadə olunmasını hədəfləyir. Almaniyanın özünün bu prosesə qatılması əlbəttə çox, biraz da, belə deyək, ironik bir yanaşmadır. Çünki ilk Nürnberg məhkəməsinin qərarını bilirsiniz 45-ci ildə bu soyqırım suçu dörd dövlətin hansı ki qalib dövlətlər idi, onların təşəbbüsü ilə başlayan bir məhkəmə prosesi Almaniyada, ona görə bu adda tarixə düşüb
məhz soyqırımı həyata keçirən tərəfin Almaniya uyduğu rəsmi şəkildə məhkəmə qərarına sübut olunub və o vaxt hələ 24 nəfər bundan bağlı məhkəmə önünə çıxarılıb. Və daha sonra, diqqət eləsək, 48-ci ildə Birləşmiş Millətlər Təşkilatı soyqırım cinayətlərinin önlənməsi və soyqırım cinayətinin cəzalandırılmasına dair konvensiyanı qəbul etdikdən sonra bu soyqırım məsələsi aktual şəkildə 80 ölkənin qanunvericiliyinə daxil olaraq orada müxtəlif mühakimə proseslərinə də səbəb olur. Yəni, bunların hamısını biz qiymətləndirdiyimiz zaman görürük ki, əslində, Türkiyəyə qarşı baş verən proseslərin bu günlərdə xüsusilə sistemli şəkildə getməsinin ardında Türkiyənin regionda böyüyən nüfuzu, xüsusilə yaxın şərqdə gidərək artan nüfuzu, təbii ki, tək yaxın şərq deyil, eyni zamanda bölgədə və Qaradəniz hövzəsində də bu nüfuz yüksəlir, Ağdəniz hövzəsində də bu yüksəlir. Bir tərəfdən Ukrayna-Türkiyə münasibətləri istiləşir, bir tərəfdən ümumiyyətlə Türk dilli devletlerin Türkiye ile olan münasibetleri çok müsbet bir çalarda inkişaf edir. Tabii ki Suriye hadisesine kadar ümumiyyətlə yaxın şərqdə olan bütün devletlerle bir hoş münasibeti var idi. Ve bütün bunlar elbette ki yeni inkişafın karşısını önlemek için alternatif tezislerin ortaya atılmasına hemşe sebebiyet verir ve beynəlxalq münasibetlerde təəssüf ki devletler bu qayğıdan çox hareket edir. Sualınızın ikinci hissesine gələndə ki bu nədən bu dönəmə təsadüf etdi və bu dönəmdə bizim də prosesə qismən də olsa əlaqəmiz olan hadisə baş verdi, yəni ölkə prezidentinin Almaniya səfəri. Əvvəla mən onu düşünürəm ki, bu məsələdə bu biraz təsadüf idi bizim Azərbaycan prezidentinin orası, bu vaxta öncədən planlaşdırılmış səfəri. Çünki diqqət eləsəniz, aprel ayının əvvəlində ki, bu Sərhədyanı bölgədə proseslər çox sürətlə inkişaf etməyə başladı və dərhal o proseslərdən sonra Sarkisyan Almaniya dəvət oldu və o görüşlər keçirildi. Bu tip məsələlərdə davamlı olaraq dövlətlərin bir çoxunda bu tendensiya var ki, münaqişə tərəflərinin ikisinə də yaxın görünmək üçün, ikisi ilə də bərabər məsafəni qorumaq üçün ardıcıl olaraq eyni addımı digər dövlət üçün də atırlar. Məncə Azərbaycan Prezidentinin səfəri daha çox Sarkisyan görüşündən sonraki boşluq dolsun və Azərbaycana münasibətdə Almaniya eyni addımı attı görüntüsü yaratmaq üçün öncədən planlaşdırılmışdı. Amma Azərbaycan prezidenti imtina edə bilərdi. Bu çox maraqlı bir məqamdır ki, əslində prezident səfərin bütünündən imtina etmədən müəyyən bir görüşü, Bundestagla görüşü imtina etdi və bu da dolaylı olaraq yenə bir mesaj idi. Çünki Azərbaycan erməni soyqırım məsələsində birbaşa hədəf ölkə deyil, dolaylı hədəf ölkədir. Hansı ki, əgər 15-ci il hadisələrini və 18-ci il hadisələrini, 5-ci il hadisələrini, hətta 1897-98-ci il erməni üsyan hərəkatını Osmanlıda biz bir bütün olaraq gündəmə götürsək, müzakirə götürsək, görərik ki, prosesin bütün mərhələsində Osmanlı və Osmanlıda mövcud olan, deyək ki, Rusiya meyilli ermənilərin başlattığı kütləvi şəkildə Türk kəndlərinin əslində soyqırımın başladılması dırnaqarası, real mənada isə erməniləri mindən çox Türk kəndlərini yandırıb, məcidləri yandırıb insanları bu zürmü etdikdən sonra Rus ordusu, o zamanki Çar ordusu Ərzuruma qarşı daxil olduğu zaman çox böyük soyqırımı onlar həyata keçiriblər. Və bunu önləmək üçün Osmanlı 2-ci Dünya müharibəsində arxadan vurulmasın deyə o ərazidə bir köçməyə dair qərar qəbul edir və o qərarın tarixini bu ermənilər özləri üçün soyqırım dırnaq arası uydurmağa başlayıblar. Əslində isə həmin qərarda zamanı cəmisi Osmanlıda 600 min insan var idi və o 600 min insanın da böyük bir hissəsi İstanbulda da yaşayırdı. Yəni, oradan köçürülən insan sayı, biz ona təcir deyirlər Türkiyədə, təcir zamanı əlbəttə ki, o dövrün şərtləri ilə yəqin ki, ölənlər də olub, ondan sonra müəyyən aclıqdan və ya da xəstəlikdən yolda həyatını dəyişən də olub və s. Amma baxsaq, bu bir müharibədir və müharibədə tərəflər təbii ki, itki verir. Və burada heç kimsə müharibəni başlayan tərəfin və ya müharibənin özünü suçlamadan burada bir tərəfi sırf digər tərəfi yox etməyə təşəbbüs kimi göstərməsi anormallıqdır. Və hüquqi terminologiya baxımından, biraz əvvəl adını çəkdiyim konvensiya hansı ki, orada çox aydın şəkildə, planlı şəkildə bir qərardan söhbət gedir və niyyətin yox etmə olduğu nəzərdə tutulmalıdır. Osmanlıda niyyətin, ermənilərin yox edilməsi niyyəti olsaydı, Osmanlı o dövrdə bir neçə naziri olmazdı hökumətdə. Yaxud da Osmanlının hələ
1897-98-ci ildə ilk erməni qiyamını yatıran Abdülhəmidin anası erməni əsillidir. Yəni, əgər Abdülhəmid erməni soyqırımı həyata keçirir dırnaqarası deyiriksə, öz anasının daşıdığı soyu qırmaq kimi bir düşüncə ola bilməz. Yəni, bu anlayışlar hamısı sonradan yaradılan və suçlamaya yönəlik bir hadisədir. İkinci bir məqam orada önəmli odur ki, ümumiyyətlə, təcir zamanı, böyük bir, hansı ki bu günündə o insanların bir çox hətta qeyri-qanuni Qarabağa geri qayıdır, hı-hı, Suriyə ərazisindən, ondan bəl, bəl, bəl. Daha cənubdan yerləşdirilmiş bütün ərazidən, hətta bugün Anadolu'nun özünün istər Mersin, istər Adana və s. o səmtlərdə çox sayda erməni ailəsi hələ də yaşayır, Kayseri'də çox sayda erməni yaşayır, məhz o təcir zamanı gedib yerləşənlərdir. Və İstanbul'da o dönəmdə mövcud olan və hələ də mülkünə, ondan sonra bütün varlığına sahib olan erməni ailələri, məktəbinə, kilsəsinə sahib olan erməni ailələri yaşayır və bu gün də öz hüquqları ilə, məktəbi ilə, eyni zamanda qəzeti ilə və s. mövcuddur. Deməli, əslində belə bir siyasət olsaydı, soyqırım siyasəti, eyni ilə Hitler Almaniyasının elədiyi kimi bir dənə Yahudi buraxmazdılar və bir dənə də bunlar da erməni buraxmazdı və bunun hamısını ya öldürər, ya nə bilim, Almanların elədiyi kimi sabun pişirərdilər, niyyət olsaydı. Deməli, bu məsələni bu formada düşünmək tamamilə ancaq dediyim kimi güncəl siyasi qayğılardan doğur. Azərbaycan tərəfinin bu məsələdə birbaşa işi üzərinə ala bilməməsinin əslində məncə biraz daha biz fərqli davranmalıyıq. Fərqli davranışımız nədir? Biz Osmanlı və erməni məsələsində həmişə əslində ən çox əzilən tərəf biz olmuşuq. Çünki diqqət eləsək 15-ci il hadisəsinin dərhal ardından 18-ci il Azərbaycan xalqına qarşı soyqırımlar həyata keçirilib. Bura mart ayı boyunca davam edən soyqırım, hansı Şamaxı soyqırımı da daxildir, Əsgəranda baş verib bu böyük soyqırım. Ondan sonra Bakıda baş veribdir, kütləvi şəkildə bir neçə gün bir ərzində 10 minlərlə Azərbaycan vətəndaşın sivil, günahsız insanı, sivil müsəlman türk olduğu üçün öldürüblər. Yəni, məqsəd öldürmək olub, məqsəd yox etmək olub. Eyni zamanda daha sonra davam edən və yaxud da Paris Komunası, 26-lar Komunası dövründə əslində daşnaqların çox hegemon olduğu bir qısa müddətli idarə etmədə çox şiddətli şəkildə bizə qarşı bunlar törədilib. Və bütün bunları biz gündəmə gətirə bilmirik bu platformalarda. Məncə biz bax bu tezisləri önə çəkməliyik. Yəni 15-ci il hadisələrinin əslində 15-ci illə başlayıb bitmədiyi və bütünlükdə bütün devirlərdə sadəcə 15-48-də də bizə qarşı soyqırım kütləvi şəkildə olub. 88-ci ildə də bu proses davam etdi. Yəni Ermənistanın qeyri türkləşdirilməsi və bu gün artıq Ermənistanın 99% monoetnik erməni xalqından mövcud olan bir ərazi halına gəlməsi cəmisi 100 il öncə oradakı əhalinin nisbəti bizim xeyrimizə daha yüksəkdir, nəinki erməninin. Bu, açıq şəkildə soyqırımın real nəticəsi, ölçülə bilən bir nəticəsi deməkdir. Amma bugünkü Türkiyədə, deyək ki, Erdoğan hökuməti, keçən Erdoğan özü qeyd elədi bunu, Erdoğan hökumətinin bugün siyasətini tənqid edənlər, yaxud da Osmanlı və Türk siyasətini tənqid edənlər unudur ki, bugün 100 mindən çox erməni yenə elə İstanbulda yaşayır. Bəli, bəli. Bugün 100-150 mindən çox erməni bugün qeyri-legal yolda erməni orada yaşayır. Bir legal vətəndaş olanlardan başqa. Bir də gündəlik mühacirət edib, iş dalınca gedib evinə pul aparan ermənilər var ki, buna Türk hökuməti göz yumur əslində. Yəni, onları dərhal sınır dışı edə bilir. Bütün bunlar göstərir ki, burada bir talyanatlıq var. Həmişə də olub və mən yenə deyirəm, mən özüm 10 il İstanbulda yaşamışam. İstanbulun ən önəmli mərkəzləri, qapalı çarşıda 3 mindən çox qızıl brilliant satan dükan var. Onun 80%-i zərgərli ermənilərin nəzarətindədir. Və İstanbulun ən gözəl tarixi səmtləri, Bəyazıt olsun, Kumqapı olsun, o ərazidə bütün nə qədər mülk baxsanız, hamısı ermənilərə aiddir, erməni vəqflərinə aiddir. Əgər bunu yox etməyi düşünən bir millət və idarə etmə nəyə görə bunu burada saxlayardı? Yəni, bu özü bugünkü real vəziyyət, bir Ermənistandakı monoetnik vəziyyətə baxıb, bir də Türkiyədəki etnik vəziyyətə baxdığımızda, İstanbulda ilə baxdığımızda bu sualın cavabı ortadadır. Kim kimi yox etməyə hədəfləyibsə, ona da çatıb. Bugün artıq Ermənistanda bir dənə olsun Türk yaşamır. Bu aspektdən də məsələni yenidən təkrar sualınıza dönürəm ki, Azərbaycan bu tezisi işləməlidir, amma ən azından bunu siyasi görüşdə bir nəzakət xatirinə ola bilsin ki, münasibətlər gərginləşdirməmək üçün səfər təxirə salınmadı. Bu anlaşılandı, amma Bundestagla görüşlərin təxirə salınması məncə müsbət addımdır. Bundestagla görüşlərin təxirə salınması ilə bağlı
fərqli fikirlər var. Bir mənalı qarşılanmır. Belə fikirlər var ki, doğrudur. Bu Türkiyəyə bir dəstək nümayişi olsa da, o bir tərəfdən fikirlər var ki, Azərbaycan prezidenti Bundestag üzvlərinin çətin sualları qarşısında qala bilərdi. Azərbaycanla bağlı, Azərbaycandakı insan haqları ilə bağlı və bu da bir fürsət olub Azərbaycan prezidentinə həmin görüşdən imtina etmək üçün. İkinci məsələ, toxunduğunuz digər məsələ Türkiyə ilə bağlı. Dediniz ki, bir qədər Türkiyənin inkişafı və regionda inkişaf etməsi qərbdə qıcıq doğurur. Amma başqa fikirlər də var. Konkret bu siyasətin deyil, konkret Erdoğan siyasətinin qıcıq doğurduğu barəsində, onun apardığı siyasətin uğursuz olması barəsində fikirlər doğrusu də var. Doğrusu birinci sualla bağlı deyim ki, Bundestagda görüşlər daha çox ikili düzeydə olan görüşlər olacaqdı və əgər o təzyiq olursa, hökumət düzeyi ən yüksək düzey olduğu üçün Merkel ilə olan görüşdə də o təzyiq ola bilərdi. Mən düşünmürəm ki, odur səbəb. Əlbəttə ki, bu yozumlardan biri ola bilər. Bəli, bəli. Amma ikinci suala gələndə isə, ikinci sualdakı əsas məqsəd ki, Erdoğan hökuməti, bu ümumiyyətlə, bilirsiniz, tarixi xronoloji statistikaya baxanda bu yanlış olduğu görünür. Çünki, məsələn, əgər Asala terrorunun dirilməsi və erməni terroru ilə türk diplomatlarının kütləvi şəkildə qətl edilməsi hadisələrinə baxsaq, o zaman Erdoğan yox idi. Hı hı. Eyni zamanda o dönəm İsveçrənin aldığı qərar, Fransanın aldığı qərar, Avropa ölkələrinin aldığı qərarlara baxsaq, Erdoğan hökuməti yox idi. Özal hökuməti vardı, Dəmirəli hökuməti vardı, Tansuçilər hökuməti vardı. Yəni, mahiyyət etibarı AKP partiyası heç doğmamışdı. Yəni, bu prosesi bugünkü Erdoğanla əlaqələndirmək çox məsələni cüzi şəkildə biraz da bəsit görmək olur. Nədən? Çünki Erdoğan hökuməti 12 ildir bu prosesin. 14 ildə, 11-ci ildən başlayır Türkiyəni idarə etmək. Amma diqqət eləsək, ən böyük hücumlar elə 2000-ci ilə qədər gəlib. Yəni, xüsusilə dediyim kimi, o 90-2000-ci il arası ki, hiss olundu ki, Türkiyəni parçalamaq lazımdır, amma parçalaya bilmirlər. Çünki o zaman istəyirlər ki, PKK terror dəstəyinin köməyi ilə Güneydoğunu Türkiyədən qoparıb, necə ki, Yugoslaviya 7 yerə parçalanmışdı, Sovetlər Birliği 15 ölkəyə parçalanmışdı. Bu tendensiyanı Türkiyəyə də qatmaq istədilər və bundan bağlı güclü proseslər də getdi. Amma diqqət eləsəniz, məsələn, Bosna soyqırımı da o dövrə 93-cü ilə təsadüf elədi. Məsələnin mahiyyətində hər bir şey yönəlmişdi Türkiyənin nüfuzuna və Türkiyənin özünün parçalanmasına. Türkiyə o dövrdə çox ciddi bir terrorlə mübarizə apardı və ciddi imtahandan çıxdı. Və əgər diqqət eləsə, o dövrdəki baskılar indikindən az olmayıb. Və digər bir məqama, məsələnin digər tərəfinə baxsaq, Türkiyə-Avropa Birliyi münasibətlərinə, ilişkilərinə. Türkiyə-Avropa Birliyi ilə bağlı yeganə ölkədir ki, Avropa Birliyi mövcud olandan bəri ondan müzakirə gedir ki, ora üzvü alaq mı, almayaq. Yəni, ondan sonra heç o zaman mövcud olmayan, məsələn, deyək ki, bu keçmiş Yugoslaviya ölkələrinin bugün ayrılan ölkələri, yaxud da Çexiya, ondan sonra Slovakiya, bunlar o zaman mövcud deyildi. Türkiyə bu münasibətləri başlayıb müzakirə aparanda. Ondan sonra doğulan devlətlər doğuldu, ondan sonra hətta o birliyə üzv oldu, bərabər hüquqlu oldu, amma Türkiyə hələ də namizəd ölkə statusunda qal. Yəni, məsələyə yanaşma əslində aydın şəkildə ortadadır. Avropa Birliyi ölkələri, xüsusən başını çəkdiyi, orada təbii ki, qitə Avropasını desək, Fransası, Almaniyası bir mənalı olaraq Avropa qitəsində bir Türkiyəni partnyor kimi ciddi şəkildə qərarların verildiyi mühitdə, qərar alma ortamında bir masada bir yandaş kimi görmürlər. Qarşıda rəqib kimi görürlər. Və qarşıdakı rəqib nə qədər zəif olsa, onu o qədər çox belə deyə, ondan tavizlər almaq, ödün almaq imkanları var. Məncə, Türkiyənin problemi budur. Yoxsa Erdoğan hökuməti deyil. Erdoğan hökuməti bugün gedəcək, sabah ayrı bir hökumət gələcək. Amma yenə də bu münasibət dəyişməyəcək. Necə ki, dediyim kimi, Avropa Birliyinin 60 illik tarixinə baxsanız, yaranmasına bəlkə eyni münasibətdir və bundan öncəki tarixə baxsanız, yenə təxminən eyni münasibətdir. Almaniya ilə münasibətlərə gəlincə, siz o məsələyə də toxundunuz. Almaniya Türkiyənin Avropada ən yaxın ölkələrindən, ən yaxın dövlətlərdən biri idi. Müttəfiq də demək olardı buna. Hətta Almaniyada 3 milyondan çox Türkiyə yaşayır və heç vaxt aralarında xüsusi bir, belə deyək, üsubət olmayıb türklərin özlərinin sözü olmasın. Yəni, rəqabət bir, həmişə bir-birlərini dəstək verən ölkələr olub. Amma indi də Almaniyanın bu Türkiyə, yəni, çıxdaş eləməsi bir qədər
kənardan qəribə görünür ən azından. Yox, əslində mən deməzdim ki, həmişə elə olub. Düzdür, NATO-da bir müttəfiqdilər, eyni zamanda vaxtı ilə 50-ci illərdə yenidən Almaniya mövcud olma mərhələsində FRG-də, Federal Almaniyanın mövcudluğu və yenidən qurulması prosesində Türk işçilərinin ehtiyac olduğu üçün çox alınması və o prosesə cavab olunması məsələsi olub. Amma Almaniya xüsusilə Avropa Birliyi prosesində danışdığım həmişə veto edən tərəf olub. Bəli. Türkiyəyi həmişə durduran tərəf olub. Yəni, hətta elə məqamlar olub ki, orada çox yaxın olub Türkiyəyə. Məsələn, Əcəvidin dönəmində 2001-ci ildə çox yaxın bir məqama yaxınlaşmışdı. O məqamda yenə Xristiyan demokratların liderliyində Almaniya onu önlədi. Əslində, Almaniyanın bu prosesə devamlı bir Xristiyan klubu halında görməsidir. Məsələn, Avropa Birliyini və Türkiyəni o səbəbdən həmişə kənarda tutmaqdır. O biri məsələ doğrudur ki, yəni tarix boyunca bir neçə dəfə Almaniya Osmanlı ilə müttəfiq olub. Amma mən deyərdim ki, bu məcburiyyətdən olan bir müttəfiqlikdir. Nəinki sevgidən olan və ya qarşılıqlı anlayışdan doğan bir müttəfiqlik. Ona görə Almaniya bu gündə arzulamır ki, 80 milyonluq bir Almaniya və təxminən 80 milyonluq bir Türkiyə bu əgər Avropa Birliyinə girirsə, növbəti 15-20 ildə nüfus əhali artımına görə Türkiyə Almaniyanın önünə keçəcək. Və belə Avropa Birliyinin ən böyük dövləti halında Almaniya yox, Türkiyə olacaq. Belə olması əlbəttə Almaniya bunu arzulamır və o qərar qəbul etmə mexanizmində təmsil olunma əhali sayına görə də olduğunu düşündükdə, belə bir müəssisədə Türkiyənin söz sahibi olub qərar qəbul etmə prosesində olmaqdansa, qarşıda hansısa bir digər statusda olması Almaniyanın və digər böyük Avropa Birliyi ölkələrinə çox sərf edir. Ona görə də onlar məncə bu çərçivədə də tutmaq üçün bu tip belə münaqişələri gərginləşdirici addımlar atır. Amma Almaniyanın regiona qıcıqlandırıcı regiona qıcıq olduğu barəsində fikirlər də var. Xüsusən Avropa Birliyindən vizası gediş-gəliş əldə etməli olan Gürcüstanı da Almaniya önlədi, veto hüququndan istifadə etdi və bu da belə deyək, gürcülərin ürəyində qaldı. Yəni bu arzu da baş tutmadı. Burdan belə nəticə gəlmək olar ki, Almaniya ümumiyyətlə bu regionun, ölkələrinin orada təmsilçiliyini istəmir, görmək istəmir. Məncə, indiki halda tək region məsələsi deyil, xüsusilə Avropa Birliyinin bu 3 ildə Suriya hadisəsindən sonra, son 2 ildə başlayan bu böyük köç dalğası, təmki Almaniyanın deyil, bütün Avropa Birliyi ölkələrinin siyasi liderlərini çox düşündürən və məhz Avropa Birliyinin genişləməsi və ya oradakı liberalizmin biraz azaldılması istiqamətində addımlara təşviq edib. Məncə, bundan qaynaqlanır. Yəni, Gürcüstanın da blok olunması, veto qoyulması və yaxud da ümumiyyətlə, genişləmə məsələsinin biraz geri plana çəkilməsi, sərbəst hərəkətlərin, hətta ölkələr arasındakı daha öncə mövcud olan daha liberal tənzimləmələrin bir formada yenidən gündəmə gəlib məsələlərə məhdudiyyətlərin artırılması. Bunlar hamısı daha çox doğur Suriya krizisindən sonra, Suriya münaqişəsindən sonra ora köç edən böyük köç dalğasından bağlıdır. Yəqin ki, Avropa Birliyi çox böyük bir, baxmayın, coğrafiyadır və yarım milyardda qədər əhalisi, biraz da çox əhalisi olan Dövlətlər Birliyidir, 28 dövlətin. Onlar tam hazır olanda kimisə əritməyə, öz içində kültür, deyək ki, asimilasiyasına, o zaman o qapılarını açırlar. İndiki halda bir 3 milyon, 4 milyon insanın girişi, əlbəttə ki, onlar üçün müəyyən yük deməkdir və zaman deməkdir. Amma Almaniya, konkret olaraq dönsək, Almaniya çox qısa müddətdə 90-cı ildə Şərqi Almaniyanı özünə adaptasiya eləyə bildi. Baxmayaraq ki, çox ciddi qırxırda kültür fərqi yaranmışdı, sosial yanaşma fərqi yaranmışdı, iqtisadi bərabərsizlik və s. Almaniya əslində bunu və başını çəkdiyi Avropa hazırdı bunu etməyə, amma o qədər yavaş-yavaş sindirərək etmək istəyirlər ki, ümumiyyətlə, ora hansısa kültür bir bütün olaraq getməsin. Məncə, bu aspektdən onlar bugün genişləmənin və bu tip davranışlarda biraz daha sərt vetonun yanındadırlar. Genişləmənin qarşısındadırlar. Təşəkkür edirəm, Ələsgər bəy. Gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün qonağımız hüquqşünas Ələsgər Məmmədli idi. Biz Qərb-Türkiyə münasibətləri, eyni zamanda bu münasibətlərdə Azərbaycanın yeri barəsində danışırdıq. Aktual veriliş burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın. Sağ olun.